İyunun 5-də Xalq qəzeti redaksiyasında kənd təsərrüfatı məsələlərinə həsr olunmuş dəyirmi masa keçirildi. Müzakirələrin əsas mövzusunu dövlət başçısı İlham Əliyevin mayın 25-də keçirilən müşavirədə irəli sürdüyü strateji vəzifələr təşkil edirdi. Dəyirmi masa ətrafında baş redaktorun müavini Tahir Aydınoğlu və qəzetin əməkdaşı Vaqif Bayramov ilə yanaşı Aqrar Tədqiqatlar Mərkəzinin direktor müavini Namiq Şalbuzov və mərkəzin baş mütəxəssisi Əfsanə Heydərova, İqtisadi və Sosial Araşdırmalara Yardım İctimai Birliyinin sədri Eyüp Kərimli, İqtisadiyyat üzrə fəlsəfə doktoru Elşən Əhmədov bu tarixi qərarlardan irəli gələn vəzifələri geniş şəkildə təhlil etdilər. Aqrar Tədqiqatlar Mərkəzinin direktor müavini Namiq Şalbuzov bildirdi ki, meyvə-tərəvəz istehsalında ölkəmiz dünyada öncül sıralarda qərarlaşsa da, qlobal böhranlar fonunda iqtisadi təhlükəsizliyin qorunması üçün buğda üzrə özünü təmin etmə səviyyəsinin artırılması strateji əhəmiyyət kəsb edir. Əməkdar jurnalist Tahir Aydınoğlu da vacib bir məqama toxundu. Onun sözlərinə görə aqrar sahədə səmərəliliyi artırmaq üçün kadr təminatı gücləndirilməli, hər kəndin öz aqronomu və zootexniki olmalıdır. Mərkəzin baş mütəxəssisi Əfsanə Heydərova isə dövlət proqramında heyvandarlıq və akvakultura sahələri üzrə müəyyənləşdirilən iddialı artım hədəflərini diqqətə çatdırdı. İqtisadçı ekspert Eyüp Kərimli qeyd etdi ki, fermerlərin korporativlərdə birləşməsi həm planlı istehsala kömək edəcək, həm də bazarda qəfil qiymət dəyişmələrinin qarşısını alacaq. İqtisadiyyat üzrə fəlsəfə doktoru Elşən Əhmədovun sözlərinə görə aqrar sektorda su çatışmazlığı riskinə qarşı damcı suvarma və yeni suvarma texnologiyalarının tətbiqi, eləcə də Bakı və Abşeron üzrə su proqramının icrası su təhlükəsizliyi baxımından vacibdir. Dəyirmi masada səslənən bütün bu rəy və təkliflər bir daha göstərdi ki, kənd təsərrüfatının gələcəyi həm müasir texnologiyaların tətbiqindən, həm də torpağa və insana olan düzgün münasibətdən asılıdır. Redaksiyamızda keçirilən bu geniş miqyaslı müzakirələrin ən mühüm qeydlərini və ekspertlərin təhlillərini Xalq qəzetinin növbəti saylarında oxuya bilərsiniz.